Balakəndə Qarabazarda dəyəri 700 min manat olan narkotik vasitə dövriyyədən çıxarılıb. Rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat zamanı yaşadığı evin həyət yanı sahəsində narkotik plantasiyası salan və narkotik vasitələrin satışı ilə məşğul olan 4 nəfər saxlanılıb. Dəstə Məhəmməd Abdullayevə məxsus evin həyət yanı sahəsinə baxış keçiriləndən sonra ifşa edilib. Həyət yanı sahəsindən çəkisi 248 kiloqram olan 350 ədəd çətənək yolu, eləcə də 2 kiloqramdan artıq qurdulmuş marixuana aşkar edilərək götürülüb. Araşdırma zamanı saxlanılan şəxs narkotik tərkibli bitkilərin toxumlarını qohumu Məzahir Soltanovdan, onun isə həmin toxumları rayon ərazisində narkotik vasitələrin paylanılmasını təşkil edən əsas şəxslərdən biri Rasim Yetimovdan aldığı müəyyən edilib. Faktla bağlı Balakən rayon polis şöbəsində araşdırmalar davam etdirilir.